Selam, hoş geldin hanım, kurban oldum. Beni buradan klas edin, kömeğiyle. Yoldaşım şakaları üzerine geçirttirin. Benim de burada deparda silerim. Şaka elimle ağırlar. Gelmişim Adliniye kömeği istemeye. Beni burada sağlıklar. Avukatların yanına. Komünler esas ki ne sudu demirler, ne kömeği demirler. Diller ancak şaka elimle ağırlar. Sen deparda silerim. Şakalarım divanı oktadı. Başarılı bu. Sonra şu an arkadaşlar burada cirifler, kapıda duruyor, burada dururlar. Beni işe çıkmaya bırakmıyorlar. Uşaklarımı da elimden alıplar. Hası terefe de derim, hizası kapıların ağzını duyuyorum. Hiç kimde mayı çömeği yilemeyirler. Diller ilete süt olacak, süt da havak olduğunu demeyirler. Advokat isterim, advokata diye elimi getir. Bir saha özümüzden advokat vereyim. Bir avut isterim, gidip. Bir avut hiç Rusça yakışı danışabilmenler getirin. Ben bir avut edirler, kurban olun. Bana cömeyle, ben bilmem ya bilen yoktu. Madiller şu atanın da senin ihtiyarın yoktu. Şu an aparım. Benim de şeyden sonra deport edilecekler de ben aparıp İslam Aleyhisselam indireceği için edeceksin su dolan kimi. Kurban olum, ne olur balalarım sığınacaktan ağlaşırlar. Sabah da balalarımı bir saat günde telefon verirler. O bir saat telefon veren de diyeceğim balalarım da assın. Kurban olum, bana çömeyin. Bu Şəlalə xanım, bilmirəm kimdir, nəçidir, telefonumu kim verib. Gecə şəxsi nömrəmə Şəlalə xanım Nəcəfova bu videonu atıbdı. Uşaqlar uşaq evində, özü isə polisdə gördüyünüz kimi. Yəni bu dəhşətli bir səhnədir. Bir ananı, bir azərbaycanlı qadını aparıb orada atıb. O səhnəni ki var, mən bunu efirə verilməsini istəmirəm. Amma bu qadının başına gətirildiyi müsibətləri də bir dənə efirə göstərmədən səsləri alaraq verin. Qoy buradakı studiyadakılar baxsın. Səsi biz burada eşidək. Tamaşaçı eşitməsin. Görüntünü vermə, səsi ver efirə. Yanıma skoru. Sənin bu əlinin göyü, əl tutmağı, əl sıxmağı. Demişdim skoru kişi gəldi yanına. Üzülən Gördünüz o yumruğu da. Nəsə Elnura xanımın gözü su içmədi. Valla mən fikirləşə qalmışam ki, hansı bir qadın aparıb ora polisə sala bilərlər. Bu qadın orada sərbəst telefon işlədirsə, sizi axtarıb arayırsa, sizə zəng edirsə, burada başqa məsələlər də ola bilər. Mən ona görə düşünürəm və fikirləşirəm. İntiqam elə oturan kimi dedi ki, uzaq görəndən fikirləşirsən. Mən ona görə də... Bir də bilirsiniz necədir, xoşadan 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 ki, deyirik, uşaqları məndən alıb yerləşdirdilər uşaq evinə. Uşaq evi, mən hesab edirəm ki, bizdə deyilərdi qanunvericilik, Rusiya ilə oxşardı. Hər halda orada uşaq evi alanda ananın da məlumatlarını alır, hansı səbəbdən yerləşdirilib, araşdırır. Yəni orada uşaq evinə qoyulanda hər iki valideynin axı ərzələrini alırlar. Zorla necə yerləşdirilə bilər? Mən bu məsələdən bir balaca xəbərim var, sosial şəbəkədə yazılmışdı. Deyəsən, həmin məsələdir. Mehriban Zeynalova paylaşım eləmişdi. Mən bildiyimə qədər uşaqlar uşaq evinə yox, ataya ata alır anadan uşaqları. Mən sənə deyirəm, uşaq uşaq evindədir. Nə ata alır? Uşaq evindədir. Uşaq uşaq evindədir. İndi uşağın videosunu mənə yazılır. Dəqiqdən olub olmasa xoş gedəm xam deməzdi onu. Yəqin ki, uşaq evindədirlər. Ata məqsədli şəkildə anadan yəqin... Nə demək istəyirsin? İndi hamı eyni mövqədədir. Mən onu bilmək istəyirəm. Deyəcə deyər, səbləşməyəcədir. Ata qadını ölkədən deportasiya eləmək istəyir. Uşağın ata alıb, onu məlumdur, məlum məsələlərdən məlumdur. Amma səbəb nədir, niyə alınıb, bax bu maraqlıdır mənim üçün. Mən isə deyirəm ki,
Elbette ki uşaqdan bu təzə mod düşübür. Uşağı qaynanalır, qaynatalır. Deyirsiniz ki, qadın günahkardır. Amma burada başqa məsələlər ola bilər. Mən deyirəm ki, ola bilər o qadının pis vərdişləri ola bilsin. Mən belə düşünürəm. Yoxsa bir qadını aparıb polisə niyə salsınlar? Yəni bu mümkün olan bir şey deyil axı. Burada polisə salınmayıb. Polisə polisdədir. Polisə çəkib. Görmüşsün adamlar polis deyil Raman Bey. Bura polis deyil. Saxlanmay ay partansa olunan insanların saxlanıldığı yerdir. Sənədləri qaydasında olmayan insanlar polis aparır. Onlar da belə saxlanır. Pis vərdiş ola bilər. Xanıma oxşamır. Haqlı oldu. Çəkməyə biraz. Yəni mən belə bilirəm ki, bu verilişin içində elə müzakirə də ona görədir ki, səbəb nədir? Nədən ötəridir? O saxlanıldığı yeri mən bir daha başa salım. Bizim də Rusiyada qohumlar, tanışlar var. Sənədlər qaydasında olmayanda onlar deportasiya olunan insanlar laf küçədən də tutulub, aparıb elə bir yerdə saxlanılıb. Məhkəmənə deportasiya təyyarəyə mindirilir. Amma qadın burada dedi ki, məni... Doğru deyir. Amma qadın burada dedi ki, məni polisdə saxlayırlar. Polisdə dedi. Polislər tutur aparır da elə. Yaxşı, bu kişi bu qədər belə. Bu kişi bu qədər belə. Orada qeyd elədi. Rus dili də bilmir. Bilmir. Ay dostlar, nəyi müzakirə edirsiniz? O video hardan keçir qadının əlinə? Hə, bircə dəqiqə intiqam edirsiniz. Mən deyirəm ki, mənim dediyim odur ki, o qadın o ərini şiddətlə məruz qalır. Siz burada danışın ki, xarici ölkədə yenə səs tonum qalxır. Bir Rusiyada bir qadını aparıb ər atıb ora ki, atın atın uşaqları da alın əlim. Mənim dediyim odur. Başqa şeylər danışırsın. Mənim dediyim odur ki, ər sahib çıxmır arvadına. Sənədlərin qaydasını salmayıb, qeydiyyata salmayıb, müvəqqəti yaşayış icazəsi onu eləmiyib. Bunu hamısını, bunu məqsədli şəkildə edib ki, niyə bir kişi, iki uşağı olan ana bunları etsin? Ölkədən, Rusiyadan deportasiya elətirsin. Bu qəfildən olan bir... Qəfildən eləmiyib. Kişi hamısını məqsədli şəkildə sənətlərini qaydasız edir ki... Onu nədən aparıb orası alsa? Aparıb, uşağı olub, indi lazım deyil də. Deyir ki, çıxsın, geçsin, öz kefini yaşasın. Necə ki, deyil bu kişi? İndi ona gələcəm, ona gələcəm. Şəlalə telefon xəttindədir mi? Orada indi özü üçün Nataşalar var, bu lazım deyil ona.